Qafqaz Universitetində Osman Qazi Kandemirin müəllifi olduğu qərənfil kitabının təqdimatı keçirildi. Bu təqdimatda müəllifin özü, tərcümə edən və nəşri hazırlayan Profesör Doktor Minə xanım Təkləli, Miras Mədəni İrsin Öyrənilməsinə Kömək İctimai Birliyinin sədri Fariz Xəlili, hərbiçi Mehman Süleymanov və Qafqaz Universitetinin müəllim və tələbə heyəti iştirak etdi. Tədbirdə yazıçı Türkiyə-Azərbaycan Birliyindən, Qarabağ hadisələrindən və kitabın ərsəyə gəlməsindən bəhs etdi. Təqdimatın davamında romanı tərcümə edən Minə xanım Təkləli əsərin önəmindən danışdı. Qarabağ hadisələrində iştirak etmiş hərbiçi Mehman Süleymanov öz xatirələrini tələbələrlə bölüşdü. Təqdimatın sonunda müəllif kitablarını imzalayan tələbələrə təqdim etdi. Benim için Azerbaycan Türkiye'dir, Türkiye Azerbaycan. Burası Türk yurdudur. 1990'lı yılların başında Karabağ'ın ve Türk yurtlarının işgal edilmesi benim yüreğimde hep bir yaradır. Halen de o yara devam etmektedir. Azerbaycan toprakları Ermeni işgali altındadır. Bu işgal hepimizin hafızasında yer etsin, hepimizin aklına iyi işlensin, özellikle Türkiye'de iyi bilinsin diye ben bu kitabı yazdım. Fikrimcə bu janrda yazılmış kitablar Azərbaycan gəncləri üçün, Azərbaycan tarixinin gələcək nəsillərə çatdırılması üçün böyük bir rol kəsb edir. Və fikrimcə gələcəyin daha etibarlı əllərdə olması üçün gənclər bu tip kitablardan oxumalıdırlar və inanıram ki, bu kitablar Azərbaycan gəncləri tərəfindən sevilərək oxunub və qəbul ediləcək. Bu kitab bizim bəxtimizin, taleyimizin kitabıdır. Bu kitab başdan başa Qarabağ savaşı illərinə həsr olub və bu həmin savaşın şahidinin əlində yazılıbdır bu. Yəni o mənada bu kitab bir xatirə kitabıdır, bir avtobioqrafi, tarixi roman səviyyəsində qəbul olunmalı kitabdır. Mən çox sevindim bu kitab əlimə, Qafqaz Araşdırmalar İnstitutuna yetişəndə çox sevindim. Bunun Azərbaycan üçün, xüsusən gəncliyimiz üçün vacib kitab olduğunu bildim əlbəttə. Və çox istərdim ki, bu kitab Azərbaycanın özündə nəşr olunsun. Bu ilk kitabdır, yəni bu mövzuda yazılan ilk tarixi əsərdir. O mənada çox məmnuniyyətlə, çox böyük həvəslə, çox böyük məhəbbətlə bunu işləməyə, çevirməyə girişdim. Bugün kitab əllərdədir, nə gözəl.